Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xəbər verdiyimiz kimi müğənni Səyyad Əlizadə dünən axşam saatlarında dünyasını dəyişib. İfaçının kürəkəni Razim Qasımov axşam azı açıqlamasında bildirib ki, mərhumun nəşi bugün səhər saatlarında ailəsinə təhvil verilib, hazırda ailəsi dəfn üçün yola çıxıb. Nəşi Füzuli rayonunun Babı kəndinə aparılır. Səyyad Əlizadə orada dəfn olunacaq, qeyd edək ki, 63 yaşlı müğənni koronavirus infeksiyasına yoluxmuşdu. O, əvvəlcə Zırda yerləşən modul tipli xəstəxana yerləşdirilmiş, daha sonra Mərkəzi Gömrük Hospitalına köçürülmüşdü. Həkimlər ifaçının səhhətinin ağır olduğunu, ciyərlərinin 80% buzlaşdığını deyib. Səyyad Əlizadə uzun müddətdir süni komada saxlanılırdı. Allah rəhmət eləsin.